borcu olan kəs ilk öncə borcunu ödəməlidir. Yəni, borcu ödəmək qurban kəsməkdən daha vacibdir. Nə üçün? Çünki borcu ödəmək vacib, qurban kəsmək isə bir görüşə görə təkid olunmuş sünnətlərdəndir. Yəni, belə olan halda da sünnə olan əməl vacibdən önə keçmir. Hətta elm əhlindən qurbanı vacib görənlərə görə də bu halda borc qurbandan önə keçir. Eyni zamanda qurban kəsmək Allahın haqqıdır, borc isə qulun haqqıdır. Və həmçinin borclu qalmaq böyük təhlükədir. Çünki borcunu ödəmədən ola bilsin ki, həmin şəxs borcunu ödəmədən bu dünyadan köçsün və borcunu qiyamət günü savablarından borc sahibinə verməklə ödəsin. Və bu hal üzrə də ölmək təbii ki, təhlükəlidir. Çünki insan qiyamət günü hətta bir savabı belə ehtiyac duyacaqdır. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm o zaman ki, bir nəfərin ənsardan olan bir şəxsin cənazəsi gətirildiyi zaman onun cənazə namazını qılmaq üçün önə keçir. Lakin soruşur ki, onun borcu varmı? Və deyirlər bəli. Və bu halda Peyğəmbərimiz sallallahu aleyhi və səlləm onun cənazə namazını qıldırmaqdan imtina edir və deyir ki, öz dostunuza siz namaz qıldırın. Və ta ki Əbu Qatadə radiyallahu anhu qalxır və onun 2 dinarını özü ödəyəcəyini söyləyir. Yəni deyir ki, mənim üzərimədir. Və bu halda Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bundan sonra onun cənazə namazını qıldırır. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm şəhidlərin bütün günahlarının bağışlandığını demişdir. Yəni, şəhidlik bütün günahlara kəffarədir, yalnız və yalnız borcdan başqa. Hansı halda icazəlidir? Yəni, borcu olan kəs qurban kəsə bilər. Yalnız borc yiyəsi möhlət verərsə və borcu ödəyəcək olan şəxsə borcunu ödəyəcəyindən əmin olarsa, yəni dəqiq bilərsə ki, yəni bu qurban kəsdikdən sonra borcunu ödəyə biləcək, bu halda borclu qurban kəsə bilər. Əksi halda isə borcu ödəmək daha vacibdir. Həmçinin Şeyx ibn Ütheymin rahimehullah demişdir ki, aciz birisinə, hansı ki ailəsinin yeyəcəyinə gücü yetir, yəni bundan başqasına imkanı yoxdur, acizdir, yaxud da borcluya bu 2 nəfərə qurban kəsmək gərəkli deyildir. Əgər borcu varsa, onun üzərinə gərəkən odur ki, qurbandan öncə borcunu ödəsin. Doğrusunu Allah bilir.